Gəlin Ulu Öndərimiz Heydər Əliyevin Məhəmməd Əmir Rəsulzadə haqqında fikirlərini dinləyək. Məzdi əbədidir. Bir kərə yüksələn bayraq bir daha enmez. Başa Allah'tan rahmetler dilerim. Mevlüt Ali Ahunduğ'un Mevlüt Şafi Vazeli'nin Azərbaycanın elmi, mədəniyyətinin inkişafında böyük xidmətlərini onun rəhbərləri Məmməd Əmin Rəsulzadə, Fətəli Bəy Xan Qoyski, Əlmərdan Bay Topçubaşı, Nəsib Bəy Yusuf Bəyov və başqaları Azərbaycan xalqının tarixində böyük xidmətlər göstərmişlər və Azərbaycana ilk dəfə müstəqilliyin, müstəqil dövlətçiliyin, demokratiyanın əsaslarını qoymuşlar və o ağır və çətin dövrdə ilk Azərbaycan Demokratik Respublikasının baş naziri vəzifəsini Azərbaycanın görkəmli oğlu Fətəli Xankoyski özlərinə götürmüşdür və bu vəzifəni layiqincə həyata keçirtmişdir. Azərbaycan xalqı qarşısında böyük xidmətlər göstərmişdir. Cəmi 23 ay yaşaya bilmişdir. O sonra devrilmiş, amma buna baxmayaraq Azərbaycanda dövlətçiliyin, müstəqilliyin, demokratiyanın onlar ilk carçısı olmuşlar, onlar ilk adımlar atmışlar və 1991-ci ildə Azərbaycan xalqı öz milli azadlığına nail olan sonra və dövlət müstəqilliyini əldə edəndən sonra şübhəsiz ki, bu şəxsiyyətlər və onların içərisində Fətəli Xankoyski bizim üçün öz tarixi xidmətlərinə görə daha da əziz, daha da yaxın olmuşlar. Bugün biz Fətəli Xankoyski'nin məzarı üzərində ona layiq olan büstü açdıq. Bu büstün hazırlanmasında, bu qəbrin üzərinin götürülməsində və onu layiqli şəkilə salınmasında Azərbaycanın Şəmkir rayonunun icra başçısı Aslan Aslanovun xidmətlərini mən qeyd etmək istəyirəm. Bir daha Azərbaycanın görkəmli şəxsiyyətləri Mirzə Fətəli Axundov, Mirzə Şəfi Vazi, Fətəli Xankoyskunun
ruhu karşısında, onların kabirlerinin önünde ben baş eğrem, onlarda onlara Allah'tan rahmet dilerim. Azerbaycan halkına, Gürcü halkına, taraflarında duran ağır ve çetin müddətdə təbii ki mən 2014-cü ildən sonra Real partiyasına qoşuldum. O haqsızlıq, o ədalətsizlikdən sonra o həqiqətən o 37-ci il zehniyyətində olan Müsavat partiyası sanki Rusiya maraqlarına xidmət üçün və Müsavat partiyası elə hesab edir ki, Rusiyaya xidmət eləməklə hakimiyyətə gəlmək olar. Elə də olmuşdu 92-ci ilin 15 mayında və 2003-cü ildə baş verən hadisə. Amma inanın, Müsavat partiyası öz ideallarına tamamilə xəyanət içindədir və biz mövqeyimiz budur ki, biz parlamentimizin, parlamentarizmin inkişafında töhfələr vermək istəyən Real partiyasına çox böyük bir müvəffəqiyyət arzuluram və hesab edirəm ki, Yeni Azərbaycan partiyasından sonra Azərbaycanda alternativ fikrin, alternativ düşüncənin, intellektual düşüncənin Azərbaycanda inkişafına ehtiyac var. Və mənim yaxşı tanıdığım Milli Fikir Mərkəzində etatizm ideologiyası əsasında müxtəlif təlimlərdə olmuşam və həqiqətən mənim üçün etatizm ideologiyası tam öndə bir vəzifədir. Və mən hər bir siyasi partiyada etatizm ideallarına xidmət eləmişəm
Ve bugüne kadar Yeni Azərbaycan Partiyası bütün Azərbaycanın aparıcı siyasi partiyalarında yüksek seviyede, yüksek hörmət, yüksek sadakatle xidmət eləmişəm. Ve hiçbir zaman partiyokrat olmamışam. Ve her zaman respublikaçılığa, respublikaçılığın dayaqlarına xidmət eləmişəm. Mən istəyərdim ki, İlqar Məmmədovu dinləyək. Çünki Elçin Qədirli haqqında mən YouTube'da baxdım. Çox az bir informasiyalar var. Ancaq yenə də mən o videonu sizə tapıb sizə göndərəcəm. Biraz səbirli olun, xahiş edirəm. O çıxış Azadlıq Radiosunda yayınlanmışdı. Savad Partiyasının o zamanki başqanı ilə debat zamanı bu yayınlanmışdı. Mən istəyərdim ki, həmin çıxışı biz tapaq və onu sizə təbii ki, sevə-sevə təqdim edə bilərəm. Mən bir də qeyd etmək istəyirəm ki, Real Partiyası çox vacib bir nailiyyət əldə elədi və parlamentin artıq rəsmi olaraq bir hüquqi təbii ki, subyekti oldu. Təbii texniki məsələlər var, texniki problemlər var. Mən amma sizə həmin videonu təbii ki, təqdim edəcəm. Sizə də gəlmə